Xəzər rayonu Qalaşüvəlan qəsəbələr arası avtomobil yolunun yenidən qurulması işləri aparılır. Yolun uzunluğu 5,2 kilometr, hərəkət hissəsinin eni isə ortalama 9 metr təşkil edir. Artıq yolun 1200 metrli hissəsində yol boyu frezlənmə, zəruri yerlərdə yararsız quruntun qazlaraq çıxarılması və əks dolğu işləri yerinə yetirilib. Yol boyu üfüqi nişanlanma xətlərinin çəkilişi, zəruri yerlərdə yol nişanlarının quraşdırılması, yeraltı kommunikasiya xətlərinin baxış qapaqlarının yenilənməsi və yeni yağış parmaqlıqlarının quraşdırılması da nəzərdə tutulub. Qeyd edim ki, cari ilin investisiya proqramına uyğun olaraq Xəzər rayonunun Mərdəkan, Binə, Buzovna, Qala və Zirə qəsəbələri arasında ümumi uzunluğu 26,5 kilometr küçə və yolun təmiri nəzərdə tutulur ki, artıq bu istiqamətdə bir müddətdir agentliyimiz tərəfindən müvafiq işlərə start verilib. 2021-ci ilin investisiya proqramına uyğun olaraq isə rayonun Binə, Buzovna və Qala qəsəbələrində ümumi uzunluğu 16,3 kilometr olan küçə və yolların təmiri artıq icra olunub.